İsmaili rayon Kələzeyvə kəndi. Bir vaxtlar Sulut kəndi orta məktəbinin 15 il direktor vəzifəsində çalışmış Mahmud müəllimin həyəti. Babam Mahmudun, nənəm ana xanımın, atam Məhbubun, əmim Yaqubun, Allah rəhmət eləsin, dünyadan köçüblər, xatirələri olan bir ev. Tarixə baxaq. 14-ü, 8-ci ay, 59-cu il. Bu evdə bibilərim böyüdü, gəlin köçdü. Bu evdə bütün bir nəslin xatirələri yatır. Allah onlara rəhmət eləsin, qalanlara can sağlığı.